Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinin əməkdaşlarının əldə etdiyi əməliyyat məlumatı əsasında həyata keçirilən tədbir nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Elşad Quliyev saxlanılıb. Onun üzərinə baxış zamanı 1 kilogram heroin aşkar edilib. Araşdırma zamanı müəyyən olunub ki, Elşad Quliyev şəxsiyyəti istintaqa məlum olmayan xarici ölkə vətəndaşı ilə əlaqə yaradaraq narkotik vasitələri ondan alıb və sosial şəbəkələrdə satışını təşkil etmək istəyib. Telefonla, Instagram sosial şəbəkəsində telefonla tanış olub, WhatsApp-la deyib gedib götürmüşəm, gətirəndə polis əməkdaşları yaxalayıb. Saxlanılan şəxs barəsində materiallar Binəqədi rayon polis idarəsinin istintaq şöbəsinə göndərilib. Elşad Quliyev barəsində cinayət işi başlanılıb. Narkotik maddələrin mənbəyinin müəyyən edilməsi istiqamətində zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir. Yasamal rayonunda da narkotik alverçilər yaxalanıb. Rayon polis idarəsinin 26-cı polis bölməsinin əməkdaşlar tərəfindən həyata keçirilən əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən Vüsal Səmədov saxlanılıb. Onun üzərinə və avtomobilinə baxış zamanı 26 büküm heroin və metamfetamin aşkar olunub. Araşdırma zamanı Vüsal Səmədova narkotik satan Emin Niftalıyev də tutularaq polis bölməsinə gətirilib. Onun üzərindən 10 qram heroin, 14 qram metamfetamin, Səbay rayonunda yaşadığı evdən isə əlavə olaraq 1 kilogram 566 qram heroin, 500 qram metamfetamin, 33 qram tiryak və 60 ədəd metadon həbi aşkar olunaraq götürülüb. Cibimdə narkotik maddə vardı. Polis əməkdaşları gəldi, məni tutdu. Sonra da həyətdə qoyduğumu polislərə təhvil verdim. Heroin, tabletka dərman, metamfetamin. Hər iki şəxs barəsində cinayət işi başlanılıb, istintaq davam etdirilir.